Gecəvi şəhər mərkəz xəstəxanasında yanğın olub. Xəstəxananın əsas korpuslarından birindəki ayaq yolu bölməsində elektrik xəttində baş verən qısa qapanma məhdud miqyaslı tüstülənmə və yanğına səbəb olub. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin 2 yanğın söndürmə briqadası cəlb olunub, yanğının qarşısı alınıb və təhlükə lokallaşdırılıb. Hadisə zamanı zərər çəkən olmayıb. Yanğın yanğın söndürənlər tərəfindən söndürülüb.